2004-cü ildə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində Bakı şəhəri Dağ Yəhudiləri Dini İcmasının rəhbəri Mihir Dayevin Azərbaycan Yəhudilərinin Həyat Tərzi adlı kitabının təqdimatı keçirilib. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktor əvəzi Rəvan Həsənov kitab haqqında məlumat verərək bildirdi ki, kitabda Azərbaycanda yaşayan yəhudilərin adət-ənənələri, mədəniyyəti, həyat tərzi, eləcə də Azərbaycan-İsrail münasibətləri haqqında məqalələr geniş yer alıb. Bu kitab Almaniyada çap olunubdu. Amerikada çıxan Jewish Journal-da Melik müəllimin mütəmadi olaraq yəhudilərin Azərbaycanda həyat tərzi, Azərbaycan-İsrail münasibətləri, Amerika münasibətləri, yanvar Xocalı faciəsi 20 yanvarla bağlı və digər müxtəlif spektrli məqalələri oxucu sayı 4,5 milyondan çox olan Jewish Journal-da dərc olunur. Məhz bu məqalələrin toplusundan ibarət kitab artıq çapdan çıxıbdır. Bu kitab Azərbaycanın dünyada və Amerikada təbliğatı baxımından çox böyük əhəmiyyət kəsb edir. Xüsusilə Kaliforniya ştatında bilirsiniz ki, orada ermənilərin sayı həddindən artıq çoxdur və bu məqalələrə onlar kəskin reaksiyalar verirlər. Kitab Amerika Birləşmiş Ştatlarının ən böyük yəhudi qəzetlərindən biri olan Los Angeles-də nəşr olunan Jewish Journal qəzetinin ayrı-ayrı nömrələrində Milik Yevdayevin dərc edilmiş məqalələrinin toplusundan ibarətdir. Prezident Administrasiyasının Millətlərarası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdiri Etibar Nəcəfov qeyd etdi ki, Azərbaycandakı multikultural mühit beynəlxalq aləmdə yüksək qiymətləndirilir. Azərbaycanın tolerantlığı bir nümunəyə çevrilir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Azərbaycanın mövcud multikulturalizm və tolerantlıq ənənələrinə danışdı. Qeyd etdi ki, bu nəşrdə də milli və dini mənsubiyyətindən asılı olmayaraq hər kəsin ölkəmizdə dinç, yanaşı və sülh şəraitində yaşadığı bildirilir. Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr İşeyin, Qafqaz Müsəlmanları İdarəsi sədrinin müavinləri Hacı Salman və Fuad Nurullayev, Avropa Yəhudiləri Bakı Dini İcmasının sədri Aleksandr Şarovski, İlahiyyət İnstitutunun rektoru Ceyhun Məmmədov, Azərbaycan Respublikasının Alban Udi Xristian Dini İcmasının sədri Robert Mabili və digərləri çıxış edərək yeni nəşrin önəmindən danışdılar. Qeyd olundu ki, kitabda həmçinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, Ermənistan ölkəmizə qarşı hərbi təcavüzü, 20 yanvar faciəsi və Xocalı soyqırımı kimi xalqımızın başına gətirilən dəhşətli faciələr haqqında da ətraflı məlumat verilir. Daha sonra kitabın müəllifi Milik Yevdayev çıxış edərək bildirdi ki, Azərbaycandakı bütün xalqların nümayəndələri özlərini yaşadıkları ölkənin layiqli vətəndaşları hesab edirlər. Çünki Azərbaycanda bunun üçün kifayət qədər yaxşı şərait, xoş münasibət var. O kitabında da bu məsələlərin xüsusi qeyd olunduğunu diqqətə çatdırdı. Azərbaycan elə bir məkandır ki, Azərbaycanda yaşayan bütün nəsaylı xalqlar Azərbaycanda özünü sərbəst, xoşbaxt hiss eləyirlər. Dinindən, irqindən asılı olmayaraq bütün xalqlar öz dinini, öz adət-ənənələrini sərbəst şəkildə yerinə yetirməyə qadirdirlər. Azərbaycan yeganə bir dövlətdir ki, bütün dünyaya sübut elədi ki, dini və mədəni müxtəlifliyin harmoniyasına əsaslanan bir cəmiyyət yaratmaq mümkündür. O da Azərbaycan Respublikasıdır. Azərbaycan Yəhudilərinin Həyat Tərzi adlı kitabı yaxın vaxtlarda Azərbaycan və Rus dillərində də işıq üzü görəcək.